Dostlar, axşamınız xeyir olsun. Güclü komanda, xoş gördük sizlərə, salamlar. Oturmuşuq gözəl komandamızın bir neçə üzvü ilə burada. Sana xanım, buradasınız. Bəli, axşamınız xeyir, xoş Axşamınız gördük xeyir olsun sizləri dostlar. dostlar, canlar. Superdir. Gözəl bir Dincəlirik. ofis, ofis deyil, otel tutmuşuq 2 günlükdə, 2 gün burada qalacağıq, bilirsiniz. Sonra inşallah ki, şirkətin bizə verdiyi Kreml otelə gedəcəyik. O möhtəşəmdir. Burada sadəcə 2 gün qalmış, qalırıq Antalyanı gəzməyə, biraz dincəlməyə, alış-veriş etməyə, komandamızla bir yerdə olmaq istədik. Ayrıca 2 günün sonra Kreml oteldə həm Forever haqqında, həm Forever'ın rallisi olacaq, Türkiyə rallisi, həm də ümumiyyətlə bir neçə gözəl tanınmış insanlardan, liderlərdən seminarlar alacağıq. Həm də orada olacağıq. İnşallah orada çəkəcəm sizi. Amma bu gün burada komandamızın bir kiçik üzvü ilə oturmuşuq, çay içirik otelin həyətində. Çox xoşuma gəldi. İstədim ki, sizlərə də çatdırım. Kim ki deyir ki, Forever ümumiyyətlə bu firmalar hamısı eynidir, bir-birinə bənzəyir. Əş orada pul qazanmaq falan yoxdur. İstədim göstərim ki, dostlar, elə düşünməyin, özünüzün qabağınıza sərhəd qoymayın. Bilin ki, Forever hər kəsə verir. Yetər ki, çalışsın. Bizim sizdən fərqimiz yoxdur. Bir fərqimiz var. Çalışan beynimiz var, durmuruq, məqsədimiz var. Şirkətin verdiyi planlara, qayda, qanuna əməl edirik. Vəssalam. O yüzden də bu səyahətləri qazanırıq, bu pulları qazanırıq. Allaha min dəfə şükürlər olsun deyirik ki, Forever'ı tapdığımız üçün.